Qusar rayonunun Gündüz Qala kəndinə səfərimiz heç də təsadüfi olmadı. Ekstrasens Nadim Əlixanovun köməyi ilə söz gedən kəndə gəlib çatdıq. Onun yol boyu danışdıqlarına inanmaq istəmirdim. Onun yol boyu danışdığı ev düşündüyümdən də dəhşətli idi. Ev sahibi olan Telman Şxaliyevlə evin önündə rastlaşdıq. Qapının girişində isə qapıda olan çiyətləri gördük. Telman bəy nələrsə danışırdı. Ötən ilə qədər orta məktəbdə müəllim işləyib, bilmədik nə qədər təsadüfü oldu, amma evdə olduğumuz müddətdə qəribə hadisələr baş verirdi. Hətta video kameramda heç bir problem olmadığı təqdirdə işləmədi. Ailə haqqında bir qədər Nadim Əlixanovun dilindən eşitdik. Kəndindənəm. Və bu insanın bizə yazığı gəlibdir. Əslində bunların ailəsinin çoxlu bir dəzi istoriyaları var. Dediklərinə görə başlarına hadisələr, güya evin başçı xəstə olub və ondan sonra baxıcıya gedib cadı olan güya belə dəli olduğunu deyirlər. Özdə Nadim bu böyük qardaşı böyük bir kimya alimi olub, kimya profesör olub. Hansısa maddəyən kəşf edən alim. Şixali. Sizdə familiya? Şixaliyev. Şixaliyev. O da bu neçə bir gün bundan əvvəl rəhmətə gedib. Və bunlar ziyalı ailə olub çox. İmkanlı və ziyalı ailə olub. Və... Aha, aha. Nə sonra da oldu? Çoxdan qeyri-adi səslər gəlməyə başlayır. Gördüyünüz kimi, dostlar. Bir sürü yoktu içeride, öz-özden yıkılır, görürsünüz. Bir burada mistik hadiseler başlayır. Heç kim yoktu. Burada görürsünüz, bunlar yaşayışın kaydaları bu cürdü. Beni buraya getirmiştiler ki, mistik bir evdi diye. Ben burada gördüm ki, buraya yardım lazımdı, bu aileye çıkmayı lazımdı. Vəziyyəti yaxşı olmadığı için. Və istəyirəm ki, hər hansı bəzi dövlət qurumları baxsınlar. Çünki bu mənlik olan bir problem deyil, yəni ki, buna mistik demək olmaz. Bu sadəcə olaraq... Burada faktiki imkansızlıqdan çox kəsir bir vəziyyət deyil. İmkanlığından da alaqlar, insanlar özlərində deyil. Bir daha xanımı çəkin siz. Özlərində deyil, dəlidirlər. Bunlar özlərində deyil. Və bunların üstündə də bir insanın olmaması, belə şəraitdə yaşaması, hər an bir yanğın olub bunlar ölə bilər. Bunlar nə yiyib, nə pişirdiyini bilmirlər. Bir il bundan əvvəl məktəbdə müəllim işləyirlər bu hərbiçi müəllim və məktəbdən çıxardandan sonra pensiyalarda hələ ki dəvəyirlər, vermirlər, çıxartmayırlar. Yəni, belə bir vəziyyət var. Ona görə bunlara millət olaraq, bu bəzi qurumlar kömək eləməlidir. Ona görə də bu cür durumda yaşamaq, baxın, görür. Sizin adınız nədir? Telman. 66-cı təvəllüddür. 66-cı təvəllüddür. Neçə idi burada yaşayırsınız? Mən başlı buralarda yaşamışam. Altta olmuşu, altı tanıram, azabı çıxmədi. Başlı buralarda. Telman Şxaliyevin bacısı Anürə Şxaliyevanı gördükdə isə bir həyat faciəsi ilə üz-üzə idim. Aidiyyəti şəxslərin itlərinin də yaşanılmadığı yerdə iki insan yaşayırdı. Göz yaşlarımı saxlamağa çalışaraq Anürə xanımı danışdırmağa çalışdım, bacarmadım. Ora baxın, anistomaş. Bu cür şəkildə yaşayırlar. Bura baxın. Siz də bərə çəkdə bilərsiniz.
Nadim, bu adamların övladı ya yaxınları kimsə yox mu? O iki qardaşı evləndi əslində. Bir qardaşı rəhmətə gedib, onun uşaqları Bakıda yaşayır. Əlaqəm yoxdur bunlarla. Bunlar özləri üçün yaşayır. Əlaqələri yoxdurlar. O biri qardaşın da bir oğlu var. O da üzə dediklərinə görə özündə deyil. O da rəhmətə. Yəni hamısı rəhmətə gedib, bu iki dənə adam qalır. Qohum qardaşlar bunlara nə edəsin? Bunlar özlərində deyillər. Və sosioloji problemlər də belədir ki, bunlar biz bir iki dəfə kömək eləməklə olmur da. Məsəl üçün, kənd cəmatı, insanları, ama bəliyyədəndir, filan da bir kömək olur. Gördüyünüz tədbirdə belə mümkün. Məsəl üçün, hər hansı bir adam bunları ayıra bilərdi ki, baxsın. Ya bunları məsəl üçün, bir qocalar evinə atara bilərdi. Adın nədir adın? Adın nədir sənin? Yəni, dokpiş, təsəvvür elə ki, bura bax. Orada soyuğun buz kimi bir vaxtında necə yaşasın? Yani bu cür insanlara mən desem ki, mən səkil eləyərəm, mümkün olan bir şeydir. Bura konkret bəzi qurumlar tərəfindən yanaşıb kömək eləməyə. Yani yazıq insanlardır yani, bunlar yazıqdır yani. O yüzden mən xahiş edirəm ki, siz bunu ictimailəşdirin, bəzi insanlar baxsın, kömək göstərsinlər. Yani mənim məqsədim odur, başa düşdünüz mü? Bu qadın buradan heç yerə çıxmır. Çıxa bilmir, gedə bilmir. Ora bax, deşiklər hər yeri. Siqaret çubuqları. Bu xəstəlik, bu nə bilim, bunlar arada uluyur. Kənd cəmatının dediyinə görə canavar kimi uluyur arada gecə olanda. Qışqırır, uluyur canavar kimi. Qonşular onu deyirlər, təsdiqləyirlər ki, uluyur. Belə şeylər olurlar. Bu ailə Dayı, bu gün nə yemisiniz yeməyə? Dayı. Var, çupa. Nə yemisiniz bu gün yeməyə? Onlar elə olur ki, oradan yeyir. Dünən oradan yeyir. Var. Yerdən yeyirdi yeməyi. Yemək sadəcə qaları ilə belə dok şeyləri yarı bağlı. Bu hər an yana bilərlər. Kül olarlar onlar orada. Özü də bu kişini oradan bunu içəridə zamokulayıb çıxıb gedir kişi. Bu qadın içəridə. Bəyaz siz gördünüz də gələndə. Bu elektrik xətləri hazırda işləkdir. Onlar nəsə açırdılar ışıqları. Tilman müəllim, siz bunu nətər açırsınız bu ışığı? Korkunç sədri var, korkunç sədri oğlu yani. Korkunç sədri. Bura bak. Onları da. Bir əli dərsi öyleyse. Bu dok açıqdı görürsünüz. Bu Müslümanın üstündə açıq dok. Bir dənə bura deyilsin, bu adam vuracaq. Baxın, bunlar simdirlər açıq. Görürsünüz, dok var. Hamısı bak mismarın üstünde. Bura bak hamısı açık mismar. Bıçarı adam yiyer. Bıçarı it atsan it yemez hiç. Bu reportajı hazırlamaqda məqsədim isə Xaçmazın icra başçısı da daxil olmaqla digər şəxslərin buzunu açmaqdır. Adınız nədir sizə? Adınız. Adınız nədir? Adınız. Buraya bakın. Hörmətli dostlar, kamerada kamera işləmədi. Dondu. Kamera yenə almışam. Yəni bu zəhmət olmasa açıb yönə bilərsiniz. Kamera dondu. İşləmədi. Yəni heç vaxt belə bir şey olub? Ya bu məndə birinci dəfədir amma
Olmuyor. Hadi olabilir mi ki bu insanların nəsə şər qüvvələr deyirlər? Yani şər qüvvələri Quranda da yazıb ki var ve burada niye olmasın ki? Mən zaten o yüzden buraya gelmiştim ve gördüm ki şər qüvvələr var, bunu bu vəziyyətə gəlib. Oca bunu şər qüvvələrini azad etməklə oca bu evde bu insanlar özünə gələn deyil. Burada neçə dənə ölüm olur. Bunların bir bacısı, üç kardeşi, anası, atası, 5-6 tane ölüm bu evden çıkıp gidildi. Yani bir baş bunların cavan olduğu təqdirdə, hamısı birin torpaq şöbədə büyük hansı vəzifədə işləyirdi, biri mariyak idi, biri təsəvvür ki bu müəllim idi, atası, anası müəllim idi, biri professor idi. Yani yaş təbəqələr elə idi ki, birində tutaq ki 37 isə, 28 idi isə, birində tutaq ki 42 idi. Yani eyni anında fərqli-fərqli yaş təbəqələrdə olduğu təqdirdə bunların belə olması bu təbii ki mistik qüvvələrdən xəbər verir. Siz bir xəbər kanalısınız, bir show bir kanalda deyilsiniz. Fakt gözünüzün qabağında. Sizin bura girdi sənin kameran döndü. Və ya orada nələrsə düşdü. Kamerasını işləyir amma açmır. Yəni bu nədən danışır? Mən də burada bu şeyi reklam eləmək yox, bu insanlar kömək eləməsi üçün mən bu şeyi xahiş edirəm. Qoy hər şeyi kənara. Bu cür vəziyyətdə hal-hazırda olduğu üçün kənardan bir kömək lazımdır bu ailəyə. Bunlar özləri idarə edəcək bir vəziyyətdə deyil. Hər an bok vura bilər, yana bilər, ölə bilər. Adiyyatı şəxslərin itlərinin də qalmayacağı yerdə iki insan hazırda məhv olur.